Salam dəyərli izləyicilərimiz. Bugün sizlərə çox təcili satılan, dəyərinə aşağı qiymətə təklif olunan 2 mərtəbəli 4 otaqlı həyət evi təklifimiz var. Evimizdə təmir işləri yekunlaşıb, sadəcə yığışdırılması qalıb. Evin fundamenti beton karkaz, mərtəbələr arası monolit beton, cütdaşla inşa edilibdir, yerdən kürsülüdür və Masazır qəsəbəsində yerləşir. Dayanacağa çox yaxın bir məsafədə, tam yaşayışlı ərazi, mərkəzləşdirilmiş kanalizasiya sistemi, qazı, suyu, işığı daimi, sənədi paket kupçadır. Torpağın da evin də kupçası tam hazırdır. Dövlət tərəfindən ipotekası ayrılmış müştərilər buyurub müraciət edə bilərlər və qiymət 98 min manata təklif olunur. Təbii ki, real müştəriyə qiymətdə razılıq olacaq. Buyurub evimizlə daha yaxından, daha ətraflı tanış olaq. Birinci mərtəbənin dəhlizi. Birinci mərtəbədə yerləşir çox geniş qonaq otağı, mətbəx, sanitar qovşağı. Ətraflı tanış olaq. Burada yerləşir evin qonaq otağı. Çox geniş qonaq otağı var. İsitmə sistemi kombidir. Kombi sistemi çəkilibdir, hazırdır. Evin mətbəxi, geniş mətbəxi var. Pəncərələrin qarşısı tam açıqlıqdır. Və birinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvanı. Burada yerləşir yataq otaqlarından biri. İkinci yataq otağı. Pəncərələrin hər birinin qarşısı açıqlıqdır. Və sonuncu, üçüncü yataq otağı. Və ikinci mərtəbənin sanitar qovşağı.